Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsinin əməkdaşlarının keçirdiyi təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaş Mirzəyev Sadiq Böyükağa oğluna qarşı dələduzluq əməlini törətmiş şəxs Ağsu rayonu Qaraqaşlı kəndində qeydiyyatda olmaqla yaşayan Əsgərov Qorxmaz Mətləb oğlu olduğu müəyyən edilmişdir. Əsgərov Qorxmaz Mətləb oğlunun ilkin təhqiqat araşdırması zamanı izahatı alınmışdır. Telefon almışam danışmağa. Danışıblar, etiqam yox idi. Gedmişəm Sumqayıta paltarımı dəyişməyə, demişəm ki, gedim, gəlirəm. Gəlib onun işə getmə vaxtına qədər çatmamışam. Zəng edib danışıb, demişəm, axşam gətirib işdə verəcəm axşam üçün. Aparıb axşam vermədim, satdım. Telefon dükanında 100 manata satdım. Yəni peşmanam mən. Yəni. Zərər çəkmiş şəxslərdən xahiş olunur ki, Əsgərov Qorxmaz Mətləb oğlunun video görüntüsünə baxsınlar. Əgər hər hansı bir şəxsə qarşı eyni analoji cinayət törədilmişdirsə, həmin şəxslər Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsinə yaxınlaşa bilərlər.